boy genetik bir məsələdir. Əslində insanın boyu genetik olaraq müəyyən edilir. Müəyyən vitaminlərin istifadə edilməsi, sonra idman və s. ona müəyyən qədər stimulyasiya verə bilər. Amma istənilən halda təcrübə göstərir ki, qızlarda aybaşı sikli başlayan kimi boy artımı demək olar dayanır. Oğlanlarda isə hələ bir müddət davam edir. Və boy artımını süni surətdə stimullaşdırmaq üçün boy hormonundan istifadə edirlər. Bunu da istifadə eləmək yalnız və yalnız həkim nəzarəti altında mümkündür. Çünki bu hormondan öz başına istifadə etmək çox ağır nəticələri gətirib çıxara bilər. O görə mən düşünürəm ki, insanların bu şəkildə müxtəlif nəzarətsiz şəkildə müxtəlif dərmanlardan, vitaminlərdən və s. istifadə etməsi həkim nəzarəti olmadan qətiyyən məqsədə uyğun deyil.